da geldi geçti bu ömür. Bilmedim ki neyi nece yaşadım. Düzelleyip düzelmedim gülümü. Ben bu ömrü ele bele yaşadım. Bir canda geldi geçti bu ömür. Bilmedim ki neyi nece yaşadım. Fitat Mamağan'dan Sevişlik. Sevgilim tut elimden, gideyim söküleye. Yani bas, yani sen beni almayasın. Sevgi bitmir. Sevgi bitmir. Sevgi her şeye lazım, kadirdir. Ben bir de bu ağaçlara da sevgi besleyeceğim. Ben oldum milyoner. Sıçran kaçkınları göndersin Şahbuz'un Ermeni olan kentlerine. Kur'an kitabın üstünden el çekirdi. Dua eliydi. Ağlamağım gelir. Şimdi bu dakika öyle Şahbuz'a piyada giderim. Kaça kaça giderim. Öyle bir 85 yaşı olmağıma bakma. Ben bu evi 66. ilde deymişim Orhan. 66. ilde kasıp oğlanıydım. Ayrıldım, geldim buranı diktim. Bak bu heyve ağaçlarını rahmetli Fitat nenen salıp. O birini de ben salmışam. Bu üçünü o ekip, o birini ben ermişim. Hem de şimdi uşaklara deyirim ki, bak bu ağaçları nenen ekip. Böyle insan gelen öyle bir yaş şey koyacak da de, pis şey yok. Hasretinle yandı gönlüm, yandı yandı, söndü gönlüm. 1937 yılında Nurşendi'nde anadan olmuşam. Ailede biz olmuşuk 9 nefer. 9 nefer dedemin ailesiydi. 5 oğlan, 2 kız. Dedemin ailesiydi. 5 kız, 2 oğlan da benim ailem. 9 nefer dedemin ailesiydi. 9 nefer de benim ailem oldu. Çünkü yaşı dolandı. Şimdi görürsen ki nevelerim evlenirdi. Aile hayatı kuruldu. Herisi 2 uşak. Hazır evlen. Deyinle yok, dolanmak olmaz. İkisi bəsdir, ya bir oğlan, ya bir kız, ya iki nefer. Bu ne de? Aile olan 9 nefer. Çünkü adam, indi şükür Allah'a, benim sayım bilmirəm, şükür. Gerek sayardım, deyərdim. Neçə nevem, neçə nəticəm,
çötücəmə az qalışı çötücəm olan mənim. 85 yaşındayım indi. 85 yaşında. Mən arıçılıqla məşğul oluram, bağçılıqla məşğul oluram. Vəziyyətim şükür Allah'a yaxşıdır. El oldu ki, mən o siftələr çox kasıbçılıqdır. Çox kasıbçılıq. Kalxoz, savxoz əmək haqqı verirdi, əmək haqqına da pul verilmirdi. Hə, amma indi hökumət yaxşıdır, pensiya verir, işsiz adam yoxdur. Anadan olandan, anadan olandan bizi cəddən, Ermənistandan 18-ci ildə ermənilər qavıb, Dədəmgil, 18-ci ildə. Dədəmgil oradan qaçıblar Sirab kəndinə. Mənim Həzi babamın qəbiri Sirab kəndindədir. Dağ kəndindən qaçmışa da, elə bir Sirabda dolana bilmirlər də, dayana bilmirlər. Gəlirlər Mahmudavaya. Gəlirlər Mahmudavada da yenə elə bir dolanışıq tapa bilmirlər. Rəhmətli dədəm deyirdi ki, biz ərzə verdik Nərmanova. Ki biz axır bir yer tapırıq ki, gönləşək. Deyir, Nərmanovdan cavab gəldi ki, Çiçiyan qaçqınları yönləşsin Şahbızın erməni olan kətlərinə. Ermənilər deyir, qoymurdu. Elə olandan sonra deyir, bizim də rayon yönləşirdi Cəhridə. Cəhri kəndində, onda Şahbıza rayon yox oldu. Oradan polislər gəldi, bizi yönləşdirdi Nurs kəndinə. Yəl çıxdıq yola biz, dəli olub bu dəniz. Bir adadır sevgimiz, hər yanı xatirəli. Yəl çıxdıq yola biz, dəli olub bu dəniz. Bir adadır sevgimiz.
yağır narın narın, üzülür dalların, o yaşır yar halların, sıralanın hatireli. Kar yağır narın narın, üzülür dalların, o yaşır yar halların, sıralanın hatireli. Ben dördüncü şagirdim. Sizin adınızı kim koydu? Atam koydu. Kim koyacak? Ben onda ne bileyim ki? Kim koydu adımı? Atam koydu. Atanız da dindar adamıydı. Yani namaz kılan, oruç tutan. Çoban adamıydı. Dedem çoban adamıydı ama namaz kılardı da çoban da böyle. Kolhozda o vakla kolhoz çok çetindi. Stalin'in dövründe. Çok çetin, dolanışık. Çok çetin idi. Ben demeli texnikumda okuya okuya kohumuz idi. Kız kohumuz idi. Cavanın da el olur ki neter böyle cavanlıktı da Fitat Mama'yla sevişdik. Fatma. Ha, Fatma nana'yla sevişdik. Belki de derim ki Fatma kohumuz idi. Bacımın baldızıydı. Balcımın baldızıydı, elə bil onlara gedib gəlirdim da mən. Bəlkə də düzün deyim ki, söz ondan açıldı. O deməli 8-ci sinifdə oxuyurdu. Yol gəlirdik. Qarabadan keçəndə, Qarabada bir oğlan var idi, adını deməyəcəm, vəzifədə işləyirdi. Ona gəlmişdi elçi. Dedi ki, yaxşı sən də gəldin. Dedim, necə? Dedi, qorxurdum. Dedim, niyə qorxurdun? Dedi ki, burada qorxurdum da. Dedim, mən qayıtdım ki, nə olar ki? Mən elə bir kənd uşağıydım da, istəyirdim ki, istəmirdim ki, o sözüm. Dedi, bəs, bu sözlər axı mən deyirəm sağ ol. Dedim, hə, yəni bəs, yəni sən məni almayasın, hə, dedim, hə, dedi, hə. O gündən elə bir-birimizə... İlk sevgini necə ehtiraf eləmişdim? Elə odur da. Elə orada? Elə orada, hə. Ona, o dedi, bəs, yəni sən məni almayasın ki, bu yolu gəlirsən mənə. Dedim, hə, dedi, hə. Ondan da elə bir aramız açıldı. Sevgili küləyə rahatlıq gəzmirəm mən, gedək üzü küləyə. Sevgilim tut əlimdən, gedək üzü küləyə rahatlıq gəzmirəm mən, gedək üzü küləyə. Bir-birimizdən açaymırdı. Elə bir, bir-birimizə gedirdim, gizlində, orada, burada danışırdıq. Amma elə bir toba, ha, toba dərəm. Bəlkə də elə biz o qədər ki, görüşüb eləyirdik. Mən heç qətiyyən əlzat vurub eləməzdim. Ki, qohumdur bu. Ola bilər ki, evlənməli. Ya bu neyse indi bu dünyada o yüzündendi bu yüzü dünyanın güldüğü çiçekti bu dünyada o yüzündendi bu yüzü dünyanın güldüğü çiçekti ne ki mehebbet zirvesi hiçbir şey. Deyir, yardan olan yarımçıq olar. Hə. Yardan olan yarımçıq.
şeklinde elə bil. Uşaqlar loğmanma yetim kimi baxır da. Yetim kimi baxır. Ki elə bil. Bu ta yetimdir. Sırağa gün getdim. Ot biçir. Deməli otu harda biçir. Fitahtın sağlığında orada cəviz var, onu silkələyirlər. Yığılır, Fitaht oturub orada qaxlayır. Deməli, maa aşmır ha bunu loğma. Mən gedəndə ded əvin tikisin, bağırım çatdır, haradasan? Ha. Elə bir getdim, çatdım, çayı tökdüm, çayı iç. Deyil, papa, heç bir şey. Yani bu bağ bahçanı görsətdim. Axı bu dərə təpə mənim hamısı basılı deyə cəviz ağacına çatdı. Hamısı basılı. Deyil, heç bir şey. Ta onu açıqlamadı ki, deməli orada oturan adam yoxdur. Ki oturub orada cəviz qalxırdı. Yoxdur. Yoxsun sən yağmurda, yoxsun sən odalarda, yoxsun sən sokaklarda, yoxsun sən. Sən sol yanım, sən telaşım, gözyaşlarım, arkadaşım. Sen sol yanım, sen telaşım, gözyaşlarım, arkadaşım. Belə, nə bilim. Qardaşım xeyirlər rəhmətə gedəndə, qardaşımın oğlu Rövşən dedi, Ələni, atanın ölümü adama çox təsir eləyir, zadı, arvadı. Dedim oğul, arvadı. Arvadı. Heç birinə evdə elə bir ək eləyə bilmərəm ki, deyim, bu iş belə deyil. Özləri elə bir eləyirlər, onda söz yox. Amma bir odur ki, belə. Qismət, tali. Məsələn, yazırsan ora olmaz. Qavırmalıq eləyəndə gedirdim, şaşırdım. Təndirib böyürüm. Əlimi atırdım, götürürdüm, eləyirdim. Amma indi... İndi utanırsan. İndi utanırım. Amma indi gedib, hələ mən qavırma qazanın yanında oturam, qan utanıram. Elə bir yad... Mən deyirdim ki, mən qabaq olsam, evdə sana illəf yaxşı hörmət eləyəcəklər. Sən qabaq olsam, mənə yaxşı hörmət eləyəcəklər, yazıqlar gələcək. Deyirdi Əli, sən qabaq olsam, sən o səni elə ağlayacam ki, elə ehsan verdirəcəm ki, mən haca gedəndə, deməli mən hamısına getmişəm də ayrı-ayrılıqda. 95-də Qorasanı ziyarət eləmişəm, 97-də Kərbəlanı ziyarət eləmişəm, 2007-də Hacı ziyarət eləmişəm. Mən haçdan gələndə gəldim ki, Allahın böyük haqqı bir qanun qayda eləyiblər, yaxşı paxlava filan bişirmək, nə bilim, heyvan kəsmək, nətər, dana kəsdilər. Mən elə bil, cətdə haçdan gələndə deyirdim ki, elə də birinci maha qurban kəsəcəklər evdə, bilirəm. Sonra da heyvan mal kəsib hesab verəcəklər. Qalırdılar mənim varımıdır da. Mənim
mal heyvanı vardı. Ona göre de geldim ki öyle bir vaziyat derdikler ki şeyden. Bütün camlar geldi. Beraber oturdu, yedi, işte tebrik eledi, geldi. Özlem ben üçünü de yani 14 masum aleyhisselamlar var. Günahsız şahslar var. 14 nefer. 14. 12 imamdı. Muhammed aleyhisselamdı. Kızı Fatma Zehra'dı. 14. 14 masum aleyhisselamlar. Ben 14'ünü de ziyaret etmişim. Maşallah. 14'ünü de ziyaret etmişim. Özde öyle bir yani özde öz adın Ali. Bak. Ben 14'ü ziyaret etmişim. Ali hakkında da değil, hakta Ali ile. Ay sağ ol. Ali hakkında da hakta Ali ile. Ali ile. Allah sana kömek olsun. Ben öyle bir okumuşam. Okuduklarından deyir ki Allah Teala yerin kabinini Ali aleyhisselama çatsın. Yerdeki ne hadise olursa Ali aleyhisselam cevap verdi. Cevap verir. Ali aleyhisselam. Ali aleyhisselam ben o da şişeli var elimde. Ben hem meşe destemaz alıp çölde içeri kesende ona salavat çalırıram. Meşe salavat çalırıram. Bir defa destemaz alıp kesende salavatsız keçmərəm. Böyle ne bileyim ben Allah benim məhəbbətimi özünden kesmesin. Öz məhəbbətim. Deyil her şey bu sevginin üstünde qurulub da. Dünya bu sevgiden yaranır. Benim muhabbetimi öz sevgisinden, özünden kesmesin. Öz muhabbetini de benden kesmesin. Böyle. Deyir, necə yaşayırsan, elə də ölürsən. Necə yaşayırsan? İndi iftihat nənədə rəhmətlik namazdır, oruçdur. O da deməli dərman atırdı. Deyirdi ki Salminaz qocam deyirdi harda dərman görür götürüb atır ağzına ki bu da bir bədənə xeyir eləyir. Deməli o dərmanlar o vaxt gedib mədəni deşib. Bilmir. Hə də həmişə həylə dərman gedib deşib qan sızma verdi. 77 yaşında öldü de rahmet. O da dolgun yaşlı. Dolgun yaşlı, 77 yaşında rahmet edecek. 42'nin tebellüydü orada. Deməli, mən texnikumda oxuyana qədər o az qalırdım qutaram. Da gördüm də ki, o da elə bil orta məktəbi qutarıb. Onlar da dövlətli idi. Onlar varlı idi, çörəkləri var idi. Eləmir dayısı vəzifədəydi, qardaşı müəllim idi. Belə onlar da heç razı deyildilər. Ha, onlar razı değildi. Sonra ben texnikumu kutarda gördüm ki bunu dəbbəlliyirlər ki axı bu da neçə ildir orta məktəbi kutarıb qız uşağı istəyənlər də mən istədiyimə yaxın gəlmirlər. Bilirsən onda elə bir Getdim, qaçdım. Götürdünüz, qaçdınız. Götdük, girdik evdən, götürdük, qaçdıq. Kiminlə götürdünüz? Qardaşımla götürdük, qaçdıq.
geldi, onlar geldiler biraz hay çuy ora bura. Apardılar. Ondan sonra verdiler. Ondan da yaşadık. Ondan da yaşadık. Ondan da yaşadık. Demeli nesildi ölüp? 4 yıldır nesil. İlk uşağınızın anadan olmağı yadınızdadır. Mesela mamamın anadan olmağı yadınızdadır. İlk cinsini. Demeli 63. yılda anadan oldu. Aha. Maman 63. yılda anadan. Bu da imkanlıydık yoksa yine kasıp? Yok, kasıbıdık. Çok kasıp. Kasıbıdık. Elə bir onda ben məktəbi qutaranda birinci agronoma nə verirlər? Ailədə neçə nəfərdir? Ha, ata, ana bir yerdə qalırdı. Bir yerdə qalırdıq. Ha, bir yerdə qalırdıq. Hələ bacılarım da evdə idi. Bacılarım da evlə. Cadır biri getmişdi, biri evdə idi. Qardaşlarım evlənməmişdi. Nədir? Nəsə də. Neçənci uşaqdan sonra ailə vəziyyətiniz düzəldi? Mən uşaq yox. Mən elmi bazıya agronom keçəndən sonra vəziyyətimiz düzəldi. Çünki orada maaş verirdi, pul verirdilər əmək haqqı. Pul gələndən sonra yavaş-yavaş, amma sonra elə bil, Orxan, elə oldu ki, şükür Allaha, mən ki o kasıbçılığı, o çoruğu çəkmişəm, mən milyonlar oldum. Allahın böyüklüyü haqqı sənin canına. Milyoner oldum. Mən deməli evlənəndə birinci gəldim sənin sona nənənlə bir arı aldım. 61-ci ildə bir arı aldım. Deməli o arını mən göynə qədər saxlayıram. Mən cəmisim qaldırdım 200-ə. 200-ə. İndi görsən Facebook deyirlər, nə deyirlər, internetdə verirlər ki, filan xəstəlik, filan beş məkan. Loğman dayın deyir ki, belə yazıq, deyirəm, ay oğul, onu yazan mənim arı saxladığım qədər yaşı yoxdur. Mən deməli, 61-dən indiyə neçə il eləyir? 61-62 il bu arı mənim qapımda da saxlayıram. Deməli, deyərəm ki, nəinki Azərbaycanda, dünyada mən yaşda, mən qədər uzun müddətdir, 60 ailəm var idi. Kətdə də 1000 ailəyə qədər, arı ailəsinə qədər ailə var idi. 65-ci ilə mənim arımla başqa toba bir arı yaza çıxmadı. O 60 arını mən payız, varratiyoz oldu da, o varratiyoz olmuşdu. 60 arını mən payızda elədim. 25 arı, 40 arı yığdım içəri. Yaza çıxdı 25 arı. Ta yazda, nəinki Nursda, Şahbız rayonunda mənim o 25 arımla başqa arı olmadı. Ha, deməli, onunla mən kətlərə damazlıq verdim. Bu kəndin özünə damazlıq verdim. Yəni, arım artdı, beçə verirdi, gedirdi, düşürdü. İndi elə bir cədda, çolanı da cədda, sarı vəməti vardı ona. Görsən, yadımdan çıxır adları. Beçə çıxır, arıya baxıram. Hə. Belə. Çox gözəl. Şükür Allah'a. Burada elə bir istirahat edirsən də, baxırsan aralara, təbiətə. Əlbəttə. Belə bax, Keç. Arıdan qorxma. Aşağıda o yeşillərdən yuxarı çək. Gör mənim nə mənzərədir. Hə. Nə mənzərədir. Elə bir, hələ bu dərələri demirəm, Orxan. Dərələr, dəriyə qədər hamısı belə ağaçlardır. Hamısını sən əhmişsən onların? Hamısını mən əhmişəm. İndi deyir, insan ömründə heç olmasa bir dənə ağac əhməlidir. Gör, bu boyda
Meşəliyi siz yaratmışsınız bir də. Bunu yox, birinci. Hələ yarısı da quzeydə, o tərəfdə. Ziyaratdadır. Ziyaratdadır. Ziyaratda 50 dənə cəbi zəhmişəm. 50 dənə badam. Çox zəhmətkeş kişi olmuşsunuz, çox. Ha, indi də bu il biraz elə bir az-az gedə bilirəm. Piyada gedirəm, bak açıram, suvarıram, gəlirəm. Ha, elə. Mən sözümü qızlarıma əvvəl demişəm. Əvvəl demişəm, qızım. Oğul, mən elə bil deyirdim ki, görürdüm ki, elə maşid nətən nayrazı idilər. Yəni, nəna mənə gəlməsinə ki, dədə qohum qardaşı nayrazı idi. Mən kasıbçılıqdan bu vəziyyətə gəlib düşmüşüm. Deyirdim ki, mənim qızımı ən kasıb oğlan bu şərtlə ürəyi düz ola. Qızıma sataşmaq məqsədilə yox. İstəsə, verərəm, demərəm ki, vermirəm. Özdən şükür Allah, hamısı, beş qızımın beşi də mənim başımı uca elədi. Mən getdim da 93-cü ildə Türkiyəyə. Türkiyəyə bal apardım. Mağazınçı dedi ki, Əli bəy, neçə yaşım övladım var? Dedim, 7. Neçə qızdı, neçə oğlan? Dedim, 5 qızdı, 2 oğlan. Qızları vermişəm, oğlanı da biri institutu qutarıb, biri doxur. Qayıtdı ki, sən nə işləyirsən ki? O belə hesab elədi ki, mən böyük vəzifədəyəm, ona görə qızlarım gedir. Onlar da agronomu başa düşmürdülər. Dedim, agronom işləyirəm mən. İxtisasım agronomdur. Başa düşmədi ki, agronom nə deməkdir. Nə isə, sözüm ondadır ki, bax, sənin canına deməli, mən oldum milyoner. Toş milyoner, ha. Da, amma bu vəziyyət onda bilmirdik da. Bilmirdi ki, pul ölər. Bunu bilmirdi ki, pul ölər. Ha, gəldilər zətdən, Türkiyədən gəldilər. Burdan bal alırlar. Burada bal 3 manata idi. 10 manata məndən bal aldılar. Dedim, ha, təb elə. Dedilər, əli, dollar verək da. Dedim, yox axı. Mən dollar bilmirəm. Verdim Sovet puluna. Sovet puluna verdim, o da pulu öldürdüm. Pulu öldürdüm, ha. Mən olmuşdum milyoner, şükür Allaha. Elə bil, mən o vəziyyətə bir o qədər ki, deyirəm ki, kasıbçılıq çəkdi, nətər. Amma mənim axırım gəldi, şükür Allaha, milyoner oldu. İndi də şükür Allaha, nəvələrim, nəticələrim, oğlanlarım, qızlarım, hamısı. Elmirad da, Elmirad. Ha, Elmirad. Elmirad da, hamısına da Allah can sağlığı versin, balalarını salamat eləsin. Elmirə deyirəm ki, mən həmişə namaz qılanda nəvələrimə, balalarıma dua eləyirəm. Deyir, papa, sən Allah nəticələri ona da dua elə. Deyirəm, hamısı balamdır da, bala dəyəndə elə bir nətər böyüklərə demir, hamısına deyirəm ki, hə, Allah salamat eləsin də, belə Elmirə, hə, bax belə, Nailiyə də hamısını çox istəyirəm, hamısını. Ailə qonşu olmuşuq da burada. Hə, qonşu olmuşuq, şükür Allaha, şükür Allaha, elə bir onlar da burada köşülə Bakıya, Allah yaxşı adama adın deməyəcəm, adın deməyəcəm, yaxşı adamın işini rast eləsin, canın sağ eləsin, balaların sağ eləsin. Səmədi qoydu vəzifəyə, işə qoydu. Orada bunların əlinə yaxşı pul gəldi. Özlərinə dam aldılar, daş aldılar. İndi şükür, vəziyyətlər yaxşıdır. Nailənin oğlu sönməz getmişdi müharibə yaxı. Əsgəriyə də gedəndə getmişdi ermənilərlə. Elə bir üzbə üz olmuş, deyirdi ki, burdan deyirlər ki,
sönməz, hardasa nədə. Yerim rahatdır, yaxşıyam. Sönməz deməklə, ermənilərlə, sonra gələrlə, sonra dedi ki, 15 metr aramız vardı. Onların dediyini biz eşidirdik, bizim də dediyimizi onlar eşidirdi. Oradan şükür, salamat gəldi, əskərlikdən. Bakıda idilər axı, müharibədə düşəndə get ərzə ver, get müharibəyə. Ta burada nənəsi Quran kitabın üstündən əl çəkmirdi. Dua eləyirdi, ağlamağım gəlir. Şükür Allaha, sağ salamat gəldi. Vəfanı anadan olub, şükür elə, hamısını çox istəyirəm, hamısını. Ən qoçaq qızım desin, vəfa olur. Hamısını, vəfa elə bir burada, hamısı qoçağıdır, hamısı. Nail sədəqət, atı minərdi, mən ot biçərdim, otu daşıyardı. Atınla. Atınla. Hamısı, o beş qızın beşi də, ma oğulluq eləyib, oğlanlarım xırdaydı axı, təsərrüfatda. Növbiyə də məndən gedirdim, elə bil öz yanımda aparırdım da. Çox qoçağıdırlar, özü də onların namuslu, qiriyyətli olmağı mənim hörmətimi daha artırmışdı. Elə bil, beş qızın beşində elə bil yaşı çatan kimin apardılar da. Şükür Allaha. Vəfa haqqında nə xatirələrində olur? Vəfa elə bil, şükür Allaha, indi qızı verdi şəfanı. Bugün bir tarix yazdım ömrümüzə, uzun həsrətlə gözlədik ikimiz. Bugün gözəl bir gün bizim günümüz, şad günümüz, özel bir toy günümüz. Bugün bir tarih yazdık ömrümüze, uzun hasretle gözledik ikimiz. Ben istiyorum ki Allah'tan onun nevesi oğlan olsun, elə bil onun keyfi bəki açsın. Şükür də onlardan, kızlardan sual vermə, şükür Allah'a. Məti dayın, nə deyim, dürmək əlində indi arvadı ölən yetim olur axı, kişi. Dürmək əlində loxmanı uzadır, yox hep bu loxmanı qoy ağzına, yox hep bu loxmanı qoy ağzına. Şükür Allaha, Allah deyərəm ki, hamıya hələ övlət qismət eləsin oğul, Allah balalarını saxlasın. Məti dayı, Allah balalarını saxlasın. Təbrizdir, Əli Əkbərdir, Allah balalarını saxlasın, özün canı sağ eləsin. Qurban həmçinin, Qurbanın oğlu Girifzada, Nefit Kimya İnstitutuna, özdə prezident təqaüdü alır. Onun şikilini vırıflacada metronun ağzına ki, belənçi, Şahbuzdan belənçi bir oğlan prezident təqaüd alır. Qızı da zətdə inşaat institutuna girib. Yəni, 2 il üçün Bakıda oxuyacaq, sonra gedəcək Türkiyəyə, hələ deyirlər. Deyil, sonra indi elə olar ki, elə 5 ildə burada oxuyar. Şükür, mən talihimdən razıyam. Talihimdən razıyam. Şükür Allahın mənə verdiklərinə, balalarıma, nəvələrimə, nəticələrimə, urzama, can sağlığıma. Məndən qoça, indi bu dəqiqə elə Şahbizə piyada gedərəm. Qaça-qaça gedərəm, elə bir 85 yaşı olmağıma baxma, şükür Allaha, vəziyyətim yaxşıdır. Hökumətimizə Allah kömək olsun, hamı kətdə pensiya alır.
eşkinle çağlayan illere, saçlarına düzdüğüm güller. Bu günden azizim dünyaya, elveda deyirəm, elveda. Bir zaman çarpan ürəkli, bir zaman çakan şimşeydi, bir zaman hayata gereydi. Şakaşım şeydi bir zaman, hayata gereydi ya. Şükür Allah'a, şükür Allah'a. Çok yaxşıdır, çok yaxşıdır. Balalar her gün, her vaxt buradan Loğman dayında zəhvirir. Onun özü de zəhvirir, özü de görüntülü vırırlar. Kızlarımın hamısı yığışır bir telefona, hamısını birden görürüm. Ha, beşi de. Hissi yok de, ne his geçirdeceğim. Şükür eləyirəm ki, şükür ki salamatdılar. Görürüm, dolanışıkları var, Allah balaların saxlasın hamısını. Belə, oğul, elə hamıya deyirəm ki, Allah hamının canını sağ eləsin, salamat eləsin, var dövlətli eləsin. Var dövlət ikinci faydı. Birinci insanın can sağlığıdır. Can sağlığı olandan sonra var dövlət gələr. Belə oğul, sevgi bitmir. Sevgi bitmir. Sevgi hər şeyə lazım, qadirdir. Mən bir de bu ağaçları da sevgi bəsləyirəm. Gəl bura görmə. Gəlin tezin. Gəlin yaxına. Biri sağ tərəfinə keçin. Aha! Bu elə köpoğludur. Bir tərəfi bunun. Bu köroğlunun hansı dərisidir? He? Bu köroğlunun hansı dərisidir? Bu xan eyvazdır. Xan eyvazdır. Xan eyvazdır. Bu da dəmir çoğludur. Dəmir çoğludur. Bu keçillidir, bir tərəfi keçillidir. Bu elə oğlandı, bax ora sarı, elə oğlandı, elə oğlandı. Mən fəxr eləyirəm nəticələrimlə. Bu nə tər oğlandı, bu ucaq? İlla bəla, şükür Allaha. Nə qədər medalı zadı var bana? Oxumaq. Şeydə, şahmatda, idmanda, maşallah, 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 maşallah. Mən fəxr eləyirəm nəvələrimlə, nəticələrimlə. Hər iki özdə dayan, ağacı qoyun belə. Əylim bəri, iki özdə birdən öpüm. Şükür, şükür. Cəhət Mənsurə, Elmira, Elmira deyir, əlim, baba, sən Allah, nəticələri o da deyir. Deyirəm nəticələrimi nəvələrimlə, nəvələrimlə. Oğlumdan çox istəyirəm. Sən nə danışırsan axı? Şükür. Bir övladda dəvə, dövlətdə nəvə. Şükür, şükür. Oğlunu öz övladından çox istəyirsən də nəvəni. Hə da, elə bil, hələ hesab eləməzlər. İnsan, əslində bir-birindən heç bir şey çox istəməzlər. Bunu ondan çox istəyirəm, onu bundan çox istəyirəm. Bu xuduru. Hamısı çox istəməlidir, hamısı. İstər qız, istər oğlan. Mənim qızlarım elə bil qabağa düşmüşlər, beş qız. Deyirdilər yəqin, əli beşaflıyır ki, qızları olur, oğlu yoxdur. Deyirdim, yox, mən Allaha şükür eləyirəm ki, hamısı Allahın verdiyi paylardır. İndi bax, bu qızımdan olan nəvəmdir, bu da... Bu da qızımdan olan nəvəmdir, hə, şükür, hərəsi bir iyidir. Nəticəmdir, hə, şükür. Orxan, Allah sana kömək olsun ki, mən xatirəni çox sevirəm. Xatirə üçün bunu
elə bir nəvə, nəticə, kötücə görəcək. Şükür Allaha ki, elə bir nəvəm mənim nətəm. Nəyin ki nəvən? Nəticən, kötücən, yadıcən. Bu 900 il qalacaq orada. 900 il. 900 il. Hə, 900 il ömrü var bunun. Onda xatırlayacaqlar ki, belə də bir insan varmış. Varmış, həqiqətən. Belə də bir insan varmış. Allah köməyin olsun sənə qurban. Nədir? Mühümmət adamıyam. Məşədiyəm, Kərbalayıyam, Hacıyam. Məndən heç olmasa bir yadigar qalsın. Deyir, əvvəlinci imamımdır. O Şahı Mərdan mənim. Oxunan 114 sürə ayəyi Quran mənim. Nəcəf mənim, Məkkə mənim, Şahi Xorasan mənim. 11 övladı ilə bir haqqı 12 imam mənim. Yeah.